gözləntilər elə idi və analizlər də onu göstərirdi. Əslində, Gürcüstan çox gərgin, ondan sonra qütbləşmiş bir cəmiyyət modeli çizməkdədir ortada. Bir tərəfdə Qərbin tərəfdarları və ya Avropa İttifaqı ilə inteqrasiyanın dərinləşdirməsini istəyən və ya Gürcüstanın Avropa İttifaqının üzv olmasını istəyən qüvvələr. O bir tərəfdə isə daha çox neytral və ya balanslaşdırılmış, bir tərəfdən də Rusiya ilə mülayim deməli, münasibətlər sistemini ön plana çıxartmağa çalışan bir Gürcü arzusu. Təbii ki, bugün nəticələrə baxdığımız zaman Gürcü arzusunun mütləq də olmasa qələbəsini qeyd edə bilərik. Çünki ilk dəfə Gürcüstan tarixində proporsional sistemlə, majoritar sistem ləğv edildi və tamamən proporsional bir sistemlə seçkilər keçirildi. Daha öncəki seçkilərdə Gürcü arzusunu almış olduğu nəticələrə baxdığımız zaman səslərini artırdığını qeyd edə bilərik. Əlbəttə, burada müxalifətin bölünmüş, parçalanmış vəziyyəti, Gürcü arzusunun xüsusilə regionda və dünyada yaranan həssas geosiyasi vəziyyəti, Gürcüstanın keçmişdən Sarakeşvili dövründən qalan Rusiya ilə münasibətlər kontekstində bir travmasını da diqqətə alaraq bəyanlar vardı, tezislər vardı, o nədən ibarət idi? Gürcüstan Rusiyaya açılan, Rusiyaya qərbin açmaq istədiyi yeni bir cəhbə, mübarizə cəhbəsi, poligon mu olmalıdır, yoxsa Rusiya ilə normal münasibətlər sistemində davam etməlidir? Yəni, millətin, xalqın, Gürcü xalqının biraz da, belə deyək də, təhlükələrlə bağlı həssas nöqtələrə diqqətinin çəkilməsi və bu istiqamətdə İvanaşvilinin özünün birbaşa sahəyə inərək, meydanlara inərək birbaşa seçki kampaniyasında iştirak eləməsi bu baxımdan çox, belə deyək də, önəmli oldu və təbii ki, müxalifət koalisiyasında da xeyli parçalanmış bir durum var. Yəni, vahid bir mərkəzdən idarə olunan bir müxalifət cəhbəsi də yoxdur. Amma hazırki seçkilərin nəticələrinə baxdığımız zaman hökuməti qurma deməli, imkanları var Gürcü arzusunun, yəni əldə elədikləri millət vəkilləri sayısı etibarilə. Ancaq parlamentin işə başlaması üçün bilirsiniz ki, 100 millət vəkilinin legitimliyi tanıyaraq parlamentdə işə cəlb başlaması və prezidentin də parlamenti çağırması lazımdır. Yeni sesiyasının işə başlamasını təmin eləməsi lazımdır. Burada indi müxalifət cəhbəsi seçkilərin nəticələrini tanımır və yəqin ki, küçələrdə gərgin bir bir neçə gün gərgin bir atmosfer olacaq. Yeri gəlmişkən az sonra canlı bağlantı edəcəyik Tbilisi ilə, orada vəziyyətin necə olması ilə bağlı danışacaq. Ümumiyyətlə, bu seçki ərəfəsində fikir verdisə, partiyaların təşviqatlarında, ümumiyyətlə, kampaniyalarında sadəcə iki məsələ önə çıxarılırdı. Rusiya qərb, Rusiya qərb. Heç bir, məsələn, partiyanın mən təbliğat kampaniyasında misal üçün islahatlardan, sosial rifahdan filan. Yəni, bundan bağlı sanki heç danışan yox idi. Əsas məsələ siyasi gündəm idi. Qərb yönümlü, yoxsa Rusiya yönümlü siyasət aparılacağından söhbət açırdı. Sanki partiyalarda qarşılarına bir məqsəd qoymuşdu ki, biz sadəcə bu platforma ilə önə çıxıb qalibiyyəti əldə edə bilərik. Rəhman bəy, burada bir neçə önəmli deməli, məsələlərə diqqət çəkmək istərdim, xüsusilə altını çizmək istərdim. Güclü iqtisadiyyat ölkənin milli müstəqilliyinin kövrək olmaması, dövlətçiliyinin kövrək olmaması, ölkənin milli maraqlar zəminində bir xarici siyasət izləməsi çox-çox mühümdür. Baxın, Gürcü cəmiyyətinin əhəmiyyətli bir hissəsi qərbdə maliyyələşən qeyri-hökumət təşkilatları vasitəsilə keçimlərini təmin edirlər və Gürcüstandan bilirsiniz ki, bu viza müafiyyəti çərçivəsində Gürcü vətəndaşları Avropa ölkələrinə gedərək orada çalışırlar və oradan öz deməli, ailələrinin keçimini təmin edirlər. Bir tərəfdən də iqtisadiyyatda Rusiyanın da önəmli rol var. Geosiyasi mənzərə, dünya və regional geosiyasi mənzərəsi Gürcüstanı Rusiya ilə də, gücü də elə Gürcüstanın milli güc parametrlərdir Rusiya ilə konfrontasiyanı sürdürməyə kifayət eləmir. Dolayısıyla burada bir milli maraqlar zəminində güc və imkan dəngəsini doğru oxuyaraq, doğru təsbit edərək bir xarici siyasət aparmanın, ölkənin iqtisadiyyatının güclü hala gətirmənin, ölkənin bütün sektorlarının xarici müdaxilələrə qapalı bir ölkə halına gətirilməsinin nə qədər əhəmiyyətli, önəmli olduğu ortaya çıxır. Baxın, Gürcüstanın elə
milli problemləri, yəni ərazi bütövlüyü ilə bağlı problemləri, dövlətçiliyi ilə bağlı, gələcəyi ilə bağlı problemlərin də tale yüklü məsələlərini də göz önündə tutub dəyərləndirdiyim zaman, burada Azərbaycanın regionda nə qədər qiymətli bir siyasət icra etdiyi, yəni bu mənada həm milli iqtisadiyyatın güclü tutulması, həm xarici siyasətdə balanslaşdırılmış siyasət, həm nə Qərbin, nə Rusiyanın ipi ilə quyuya inməmək. Əsas məsələlərdən birisi də, bax budur, rəmzi deyək ki, ifadə etsək, hər iki tərəfin öz maraqları var və hər iki tərəf öz maraqları çərçivəsində ölkələri, ölkələrdəki siyasi qüvvələri, dövlətin strukturlarını alət eləməyə çalışırlar və bu poligona çevrilmək, antagonist xarakterə çevrilən bir mübarizələr ölkəsinə, cəmiyyətlər ölkəsinə və ya indi bu Gürcüstan cəmiyyətindəki mövcud vəziyyəti təhlil etdiyim zaman görürük ki, çox kövrək siyasi münasibətlər sistemi yaranıbdır. Çox bir-biri ilə barışmaz, qütbləşən siyasi qüvvələr, cəmiyyət və bu əlbəttə xarici qüvvələrin də buraya müdaxiləsinə daha əlverişli bir şərait yaradır. Ölkə üçün, ölkənin milli birliyi üçün, gələcək üçün önəmli problemlər meydana çıxardır. Bu bağlamda da düşündüyümüz zaman doğrudan da Azərbaycan modeli, həm də elə ərazi bütövlüyünü təsis eləmiş, təmin eləmiş Azərbaycanın bir model olması, nümunə olması həm regionda əslində Ermənistan üçün də, Gürcüstan üçün də çox-çox önəmlidir. Yəni, baxın, bugün bilirik ki, Gürcü azısının da əslində Rusiya ilə münasibətləri normal münasibətlər çərçivəsində aparmasının əsas məqsədlərindən də birisi Gürcüstanın Abxaziya-Osetiya problemi var və bu problemin həlli məsələsində mümkün olduğu qədər Rusiyanın razılığını almaq və Rusiyanı neytral saxlayaraq o prosesi Gürcüstanın milli maraqları çərçivəsində həll etmək də dayanır. Amma deyəlim ki, getdi bugün dünyada bir Avropa ilə, Qərb ilə, Rusiyanın total konfrontasiyası, müharibə vəziyyəti, proksi qüvvələr üzərindən bir-biri ilə deməli, çəkişməsi, gərgin mübarizəsi, müharibəsi davam edir. Belə bir zamanda Gürcüstan da hər hansı bir qütbü seçərsə və ya hər hansı bir qütbün siyasətinin alətinə çevrilərsə, bu Gürcüstan üçün gələcəkdə heç bir şey vəd eləmir. Zaten biz bunu 2018-də də gördük, yəni baxdığımız zaman ondan qabaqki tarixlərdə də bunu gördük. Dolayısıyla bu bağlamda da regiondakı proseslərdən kifayət qədər dərslər çıxarmamız gərəkir. Telman bəy, Gürcüstanın baş naziri İrakli Kobaxidzenin açıqlaması oldu bir neçə saat bundan qabaq. Dedi, Gürcüstanın Rusiya ilə diplomatik əlaqələri yoxdur və əlaqələri qurmaq kimi bir plan da yoxdur. Bu açıqlama özü nəyə xidmət edir hazırda? Bilirsiniz, hazırda Gürcüstanın hətta 3+3 formatında İstanbulda keçirilən görüşdə də iştirak etməməsinin əsas arqumentlərindən birisi nə idi? Gürcülər qeyd edirlər ki, bizim ərazi bütövlüyümüz pozulubdur və Rusiya burada tərəfdir. Yəni, Gürcüstan milli maraqlarına uyğun bir siyasət icra etdiyi zaman biz Rusiya ilə də münasibətləri, yəni burada əslində belə deyək də, danışıqlar prosesində Rusiya ilə münasibətlərin yeni dönəmin şərtləri daxilində qurmaq və ya Gürcüstanın balanslaşdırılmış bir siyasət aparması zərurətini də düşündüyümüz zaman, yəni Avropa İttifaqı ilə Gürcü arzusunda Gürcüstanın yəni iqtisadi baxımından, orada sosial-iqtisadi refah baxımından, gələcəyi baxımından nə qədər önəmli olduğunu biz bilirik. Yəni Avropa ilə inteqrasiya kursu aparan və ya Avropanın maraq dairəsində olan bir Gürcüstan Rusiya üçün də daha çox Gürcüstana güzəştlər etmək nöqtəsində önəmli hala gəlir. Bu bağlamda da düşündüyümüz zaman, yəni hazır ki, söyləm, siyasi üslub ondan ibarətdir ki, bizim mövqeyimiz dəyişməzdir. Ərazi bütövlüyümüzün təmin edilməsi üçün prinsipal mövqelərimiz ortadadır və bu istiqamətdə hər halda danışıqlarda bundan sonra əgər sabitlik bərqərar olarsa, hakimiyyət hökuməti, yeni hökuməti formalaşdırıb yoluna davam edərsə, yəqin ki, artıq Rusiya ilə müəyyən uzlaşma, bazarlıq, ondan sonra Rusiya ilə Gürcüstanın bölgə ilə bağlı siyasətinin koordinasiya edilməsi və əlbəttə burada Gürcüstanın ərazi bütövlüyünün təmin edilməsi məsələsi də gündəmdə duran əsas maddələrdən birisi olacaq. Telman bəy, bu arada yeni məlumatlara görə Gürcüstanda keçirilən parlament seçkilərinin nəticələrini tanımayan müxalif dəyişiklik koalisiyası deputat mandatlarından və dövlətin maliyyələşdirməsindən və ya maliyyələşdirilməsindən imtina edib, bu barədə siyasi birliyin deməli, bəyanatında
bildirilib. Digər bir yeni xəbər isə Gürcüstan Mərkəzi Seçki Komissiyası ilə bağlıdır. Gürcüstanda parlament seçkilərində səslərin sayılması prosesinin başa çatdığını bildirib Gürcüstan Mərkəzi Seçki Komissiyası. Gürcü Arzusu Partiyası 53,92% səs toplayıb. 4 müxalifət partiyası cəmi 37,78% səs yığa bilib. Onlardan Dəyişiklik Koalisiyası 11,4%, Vahidlik Milli Hərəkat 10,16%, Güclü Gürcüstan 8,81%, Qaxariyar Gürcüstan Naminə Partiyası isə 7,77% səs toplamağı bacarır. Bu son rəqəmlər, son nəticələr. Bu mənzərədə Qaxariyanın Gürcüstan Naminə hərəkatı, onun mövqeyinə də baxdığım zaman nisbətən ortada duran, təbii ki, müxalif mövqeyi, müxalif baxışları ilə bilinən bir qüvvədir. Amma əlbəttə onun arxasındakı onu dəstəkləyən qeyri-hökumət təşkilatları spektrində düşündüyümüz zaman. Amma hər halda onun mövqeyindən çox şey asılı olacaq. Mən güman edirəm ki, Gürcü Arzusu müxalifətdə yer alan bu cinahlardan birisi ilə və burada da Gürcüstan naminə keçmiş başnazirin qurmuş olduğu, rəhbəri elədiyi hərəkat daha çox belə deyək də, ortaya qoymuş olduğu mövqələr etibarilə buna uyğun gəlir. Yəqin ki, birisi ilə danışıqlar apararaq parlamentin iclasının kesilməsi. Çünki hazırki şəraitdə Gürcü Arzusunun parlamenti toplaması və legitimliyini təmin etməsi üçün əldə elədiyi millət vəkili sayısı yetərli deyil. Müxalifət cinahından da hər hansı bir blokun, hər hansı bir hərəkatın bu işin içərisində yer alması və legitimliyin təmin edilməsi gərəkir. Bu olmadığı təqdirdə köhnə parlament öz fəaliyyətini davam edəcək və köhnə parlamentdə köhnə hökumət deməkdir. Bu aydın bir məsələdir ki, burada heç bir dəyişiklik olmayacaq. Amma bu dəyişikliyin baş verə bilməsi üçün mütləq mənada belə deyək də, bir müxalif qrupun, müxalif hərəkatın, partiyanın Gürcü Arzusu ilə koalisiyaya getmək ehtimalı ortaya çıxır. İndi prosesləri izləyəcəyik. Əlbəttə, indi seçkilər daha yeni yekunlaşıbdır. Nəticələrlə bağlı əlbəttə onların seçki komissiyasına etirazlar olacaq. Hər halda müəyyən dəyişikliklər, dəyərləndirmələr, məhkəmə prosesləri olduqdan sonra bu iş yekunlaşacaq və nəhayət Gürcüstan parlamenti işinə başlaya biləcəkmi, başlaya bilməyəcəkmi? Bunları gördükdən sonra artıq gələcək proseslərlə bağlı nəyəsə öngörmək olar. Yer gəlmişkən, Marneuli-də məntəqələrin birində kütləvi bülletin atılması səbəbi ilə o məntəqənin nəticələri ümumiyyətlə ləğv edilib. Siz demiş, indi yaxın günlərdə biz müəyyən gedişatın da şahidi olacaq. Gürcüstan mövzusunu burada məncə yekunlaşdıraq, çünki bizim üçün həftə həm də Kazanla yadda qaldı. BRICS samitində Azərbaycan prezidenti ilə Ermənistanın baş naziri görüşdü. Xarici işlər nazirlərinin də prosesə cəlb olunduğunun şahidi olduq. Sanki yeni bir dönəmə qədəm qoyduq BRICS samiti ilə Kazanla. Siz də belə düşünürsünüz və əlimizdə hansı əsaslar var yeni dönəm barədə fikirləşmək üçün? Yeni dönəm barədə bunu deyə bilərik ki, Azərbaycanın tələbləri kifayət qədər aydın, açıq, şəffafdır, ortadadır. Bu, qalıcı bir barışa dönüşməlidir. Qalıcı barışa dönüşə bilməsi üçün Ermənistan dövlətinin konsensus halında, yəni Ermənistanı təşkil edən qüvvələr konsensus halında Azərbaycanla, Türkiyə ilə normallaşmağa hə deməlidirlər. Yoxsa düşmənçiliyi mi davam elətdirməlidirlər? Əlbəttə, bu məsələdə də onların milli güc parametrləri, milli güc amilləri buna imkan vermir. İmkan versəydi, ermənizlər zaten bu düşmənçilik siyasətini davam elətdirə bilərdilər. Heç bir halda Azərbaycanla yarışa biləcək gücə sahib deyirlər və geosiyasi proseslərin mahiyyəti, Azərbaycanın yüksələn dəyəri, strategik dəyəri, ittifaqlarla birlikdə, təbii ki, aparılan xarici siyasətlə birlikdə ortadadır və buna görə də razılaşmaq məcburiyyətindədirlər. Yeni dönəmdə nə ola bilər? Yəni, biz başından bəri danışırdıq ki, bir çərçivə sazişində Ermənistan əgər üzərinə bir öhdəlik götürərsə ki, öz anayasasından, dövlət sənədlərindən, Azərbaycanla, Türkiyə ilə bağlı ərazi iddialarını ehtiva edən müddiaları oradan çıxardacaq. Bu, əlbəttə ki, bir sülh sazişində, sülh sazişi prosesini başladan Azərbaycandır. Ermənistanın bir xarici beynəlxalq dairələrdə imitasiya etməsinə, özünü sülhpərvər ölkə kimi göstərməsinə baxmaq, aldanmaq lazım deyil. Azərbaycan zaten sülhdən yana bir siyasət izləyir. Nəyə görə? Çünki Azərbaycan iqtisadi baxımdan böyük projelərə sahib olan bir ölkədir. Bölgənin lokomotivi olan, Qafqazın əsas gücü olan ölkədir. Biz istəyirik ki, yeni dönəmdə biz demografik, iqtisadi, siyasi, hərbi cəhətdən güclü bir güc mərkəzi olaraq bunu davam edirik.
davam elətdirə və regional bu Qafqaz evi ideyasında tarixən Azərbaycan aydınları ortaya atmışdılar. Çünki buranın həqiqətən də demografik olaraq da tarixən də əsas yön verici qüvvəsi Azərbaycan türkləri olublar. Biz bunu indi bunu sadəcə istəyirik ki, bayaq ifadə elədiyim kimi bu qalıcı bir barışa dönüşsün. Regionda geosiyasi konfrontasiyalar olmasın, hər hansı kənar müdaxilələr olmasın. Regionda biz hansısa poligona çevrilməyək, yəni Cənubi Qafqaz. Bu bağlamda biz görürsünüz, bax, Zəngəzur dəhlizinin açılmasını da ayrı bir kontekstdə. Çünki orada çox geosiyasi maraqların toqquşduğunu, mübarizə apardığını biz bilirik. Və Rusiya ilə burada daha çox Ermənistanın müəyyən bir razılığa gəlməsi məsələsi önəmlidir. Biz bilirik ki, orada dəhliz boyunca Ermənistan üzərinə öhdəlik götürmüşdü ki, Rusiyanın təhlükəsiz qüvvələri orada qalacaqlar. Yəni, bu ayrı bir kontekstdə, amma biz sülh məsələsində Ermənistanın bütün yönləri ilə, yəni səmimi, pragmatik, konstruktiv bir siyasət aparan Ermənistan olaraq görmək istəyirdik və bu istiqamətdə də aparmış olduğumuz siyasət, təzyiqlər, Ermənistanı bir müstəviyə çəkmə görsənir ki, artıq həll edici fazaya doğru gəlibdir. Yəqin ki, yaxın zamanlarda biz sülh sazişinin imzalanması ilə bağlı daha ciddi açıqlamaları görəcəyik. Bu arada COP29-un başlamasına da bir neçə gün qalıb. Hər halda Kazanda da biz əvvəlki dönəmlərdə olmayan daha çox səmimiyyət hiss elədiyi liderlərin təmasında, yəni bunu müşahidə edərkən ən azı videolarda Ermənistan bir sürpriz edə bilərmi? Nə düşünürsünüz? Mirzoyan və ya Paşinyan səviyyəsində COP29-da təmsil olunma baxımından? Bu məsələdə hər halda yəni, sülh sazişinin imzalanmasından sonra baş verə bilər. Belə mi mümkündür ki, Xarici İşlər Naziri səviyyəsində Ermənistan COP29-a Azərbaycan bütün dövlət başçılarını, hökumət rəhbərlərini dəvət edibdir. Bu beynəlxalq bir tədbirdir. Burada hansısa siyasi yanaşmalardan daha çox insanlığın gözləyən təhlükələrlə bağlı qlobal bir maşdablı müzakirədən söhbət getdiyi üçün Azərbaycan təbii ki, mümkündür ki, Xarici İşlər Nazirliyi səviyyəsində bu təmsil olunsun və COP29-dan sonra görsənən olur ki, yəqin ki, bu sülh sazişi COP29-dan sonra ola bilər, ehtimallar bunu göstərir. Amma güman ki, bu proses sürətlənib, yaxın zamanlarda bir sülh sazişinin imzalanmasını görəcəyik. Yəni, Azərbaycanın burada da nə qədər Azərbaycanın siyasi liderliyi, Azərbaycan liderinin, cənab prezidentin nə qədər uzaq görən bir siyasət izlədiyini biz açıq şəkildə son prosesləri diqqətli təhlil etdiyimiz zaman regionla bağlı qlobal güclərin maraqlarını, atmaq istədikləri addımları, yeni müstəmləkə həvəslərini də göz önündə bulundurduğumuz zaman əslində Ermənistanı və Gürcüstanı da xilas edən və onları da doğru müstəviyyə çəkən bir Azərbaycan olduğunu, Azərbaycan siyasəti olduğunu, diplomatiyası olduğunu görürük. Yəqin ki, bütün şərtlərin hamısı tamamlandıqdan sonra biz bu sülh sazişinin imzalanmasını görəcəyik. Teoman bəy, təşəkkür edirəm dəvətimizi qəbul elədiyinizə görə.